saatli bacı mühit nəzərə alınır. Alın, oxumaq istəyirəm. Ağlayaq, nəyə gəldin? İlk dəfə ki, küləkləyəcəm imtihanda. Of, nifrətləm, umuşdur, nifrətləm, bu fəndə nifrətləm. Bu imtihana yaxşı hazırlarım, orsan. Nəhayət ki, final imtihanlarımız gəlib çatdı. Midterm-də qeyd etmişdim ki, bu il əlaç olmaq şansım var. 5 fəndlən imtihan verəcəkdi və bu 5 fəndin 3-ü yazılı, qalan 2-si isə test idi. İlk imtihanımız testlə olan hard skills-dən idi və burada imtihana gedirik. Üstümdəki bu köynək çeyri aldan, yubqam isə yenə çeyri aldan. Oradan sifariş verə bilərsiniz. Və keysində çeyri keysində. Çox istəyirəm, stresli deyiləm. Çox yazmaq istəyirəm. Yəni 50 yazmalıyam. Ən azda 43 yazmalıyam. 48 yazmalıyam. Ən az 48 yazmalıyam. Allah, çox qorxuram. Qorxmuram, yəni qorxuram. Öz də əllərim məsəl çox stresliyim. Çünki çox yazmalıyam. Bizdim. Allah, qorxmaq istəyirəm daha. Amma əlaç olmaq istəyirəm. Və bu elə bil ki, hər şeyi həll edəcək. Əlaçı ya olacaq, ya da olmayacaq. Qazan, nə tər oxumusan, nəyə qədər yazacağımı düşünürsən? İndi oxumusan, nə qədər yazacağımı düşünürsən? 40 yazarım. 40, inşallah. 49 dənə yazdın. Neçə dənə yazdın? 50 isə? 42. Əla, halal. 49. Neçə dənə yazdın? 37 dənə yazdım. Bağışam, bəs. Gəl, bir əni 39 isə. 39? Yox, 44. Neçə? 46. Mən 49 aldım. Neçə aldım? 49? Hala aldı qəşəyə. Neçə yazdın? 41. Hala aldı, yaxşıdır. Neçə yazdınız? Neçə yazdın, tata? 50. 50? Neçə? 48. 49. 42. Əza ala bildi. 45 yazdın? Sən neçə yazdın səndən? 49. Neçə? 44. Nə qədər? Nə qədər? 99 alın. O vaxtı bilir miyiz? O vaxtı bilir miyiz? Bir şey. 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 Blockchain Azərbaycan kanalına abunə olun, zəhmət deyilsən. Nəyə? Blockchain Azərbaycan. Nədir ki, sən də YouTube çəkirsən? Yaxın, 1K olmağımıza zəmi 2 abunə qalır. Sən də mənə reklam eləyəsiniz, paylaşırmaq. Qarşılıqlı reklam olmayacaq. Onun üçün şəbəkələrdə paylaşır. İmponla kanal var. Burada heç qədər var, var, var burada. Neçə gözləyirsən? 30 yazasın mənə. Nəfər yazdınız? İkram? Normal. Normal? Neçə gözləyirsən? 25 olsun yalnız. 25? O qədər az. Kəlimət 17 bəsimdir. Hə? 17 gözləyir. Xası? Yaxşıdır, Neçə gözləyirsən? Neçə? 30. Tatar sən? 40. 40? Qəşəkdir, qəşək. Çox pis. Yorumlar yazdılar ki, ağlaşma qurum şey. Neçə şeydir, neçə bal gözləyirsən? 50 gözləyirsən. Leyla, neçə gözləyirsən? Tez çıxdın. Aha. 39 aldım. 39 aldım. BB yollardım. 39 yazdım. Əzə sən neçə gözdür? Əzə 60. İnşallah 40. 60. Ama 70 yaşa çıxmazdı. Mən də şey, 25 olmuş məhsulu. Alışma müddəti daha dərin araşdırma yazdım.
Nəfər yazdı? Neçə bal gözləyirsən? 30 bal gəlsin. Artım strategiyasında daxili xarici mühit nəzərə alınır. Bir də ki, optimal potensial səviyyəsi. Bax, bu 5 bal verərdim. Vacib unikalı yazdım, sonra da oradan əlaqələndirib internetə dropshipping-lə yazdım. Biraz da müzakirə eləyəndən sonra başa düşdüm ki, 50 var hardasa. Yəni 50 ola bilər. Olsun 50, nə olar? Sual gözləyirsən. 30 gəlsə yaxşı olar, zərbə çox olacaq. Amma o 7 də gəlsə də sizdir. Qamlayaq da yazdın yenə. Bütün mərəqli qovdur. Nağlı mənəcə nə qəşir olur? Allah versin. Bir sürü səhv olsun. Fərruh nətər yazdı? Şöyle. Yavrum. Dünən 12:00-dan bugün 16:00-a qədər cəmi 1 saat yatmışam. 1 saat yatmaq nə deməkdir? 1 saat yatmışam həmən. Sən yatamıram. Mən yata bilmirəm. Mənim onsuz da yatmaq problemim çoxdan var. 1 saat yatdım, sonra qalxdım, ondan sonra da yatamıram. Və bu dəfə biraz yatmaqma fikir verdim. Yəni, normal yatmışam, yatıb gəlmişəm. 2-3 saat arı-arı oxlan belə yatdım. Amma bir gün qalmış oxudum deyə, o pis, çox gec oxudum. Çox gec başladım, orada səhv elədim. Amma yaxşı gec başlamışam. Atacam yetisini, nə gəldi atacaq? Allah kərimdir, yaxşı atarım. İnşallah yaxşı ataram. İlk dəfə ki, külə eləyəcəm imtihanda. Sən nə? İlk dəfə külə eləyəcəm imtihanda. Yox, sən təcrübə küləyəcəm. Orada yazdı, orada prosto əlavə şeylər yazmışam. Amma burada ilk dəfədir ki, küləyəcəm. Əməli, hər sualı. Biz özdə bəzi sualları öyrənmişəm və bəzi sualları küləyəməyi düşünmüşəm. Və ayrı deyə bilmirəm ki, hansı sualı öyrənmişdim, hansılar küləyəməyi düşünmüşəm. Cavablar hamısı bir-birinə oxşuyor. Cavablar oxu, sualların adı belə bir-birinə oxşuyor. Nətər yazdın? 17. Küləylədin? Nətər yazdın? 17 dolar. Nətər yazdın? Pis? Ağlama yenə. Bək, yaman gülürsən. Nətər yazdın? Yaxşı yazmışsan. Hə? O izin bir. Yalandan aldatmışsan, hə, hamana? Yox. Tatarsan? 50. Küləyləmə, hə? Küləyləmədim. Prosto başqa şeylərdən yazdım da. Başqa dərslərdən, mövzulardan, başqa suallardan yazdım. Məsəl üçün, mən düşmüşdü 4-cü mövzudan, mən yazdım 5-ci mövzudan da. Əlavə-əlavə şeylər yazdım. İnşallah ki, mənim başa düşər ki, oxumuşam. 30 yəqin ki, var. Amma 50 istəyərdim. 50 yox, 41 lazımdır mənə. Çəkinli, çox mənasızdır, heç nə öyrənmədim, öyrəndiyim şeylərində nə olduğunu bilmirəm, prosto əzbərdəmişəm, əzbərdəyim, hamısı yadıma çıxıb. Təsəvvürəyim ki, ikinci gün dərs öyrənmək üçün kofi içdim ki, dərs öyrənim, başıma ağrı girdi, başıma belə gecələr qılqar yıxmadım, dərs oxuya bilmədim. Sonra dünənləri, dünənin gecəsi də saat 6-ya qədər dərs oxudum, 6-ya qədər dərs oxudum, sonra yatdım, gün orta durdum, 2-3-də durdum və hələ də oyaqam. Dünən 2-3-dən oyaqam. Yəni, dünəndən bura 6-da yatdığımı da nəzərə asır küçüldüm. Nəsə, çox az yatmışam və başıma bu tərəfi ağrıyır, özü də çox biz. Bir uzun dərs öyrəndilərim, yadımdan çıxdı. Çünki hamısında eyni şeylər, oxşar bir şey var, bilmirəm. Heç nə başa düşmək, 5 ballar heç oxuya bilmədim. 20 ballar oxuyuram, yadıma düşmür. Oxuyuram, deyirəm ki, mən bunu nə vaxt öyrənmişdim, nə hanı, 75 dənə sualı nətər öyrənir, yaxşı, bilmirəm, amma çox stres keçirdirəm və digər imtihanlardan da A aldığımı bilirəm, yəni əlaçı olmaqmı bir dənə bu fəndən itirə bilərəm, yəni B alsam əlaçılıqdan düşürəm, 50 balına girirəm imtihanı, amma 41 almalıyam və 41 alacaqma belə inanmı, çünki çox sibil, çox axmaq fəndi, çox heç nə də öyrənə bilməmişəm, heç nə də bunu oxuyuram, o yadımdan çıxıb. Çünki min dənə prinsip burada da yazılır. Min dənə prinsip bu tərəfdə yazılır. Mən beynimdə, beynimdə min dənə prinsipi mən nətər öyrək, of, nifrətləm, universitetdə nifrətləm, bu fəndə də nifrətləm. Əgər mən bu fəndən B alsam mən haqqımı haram edirəm bu universitetdə. Düzə, heç bir haqqım yoxdur, amma nəysə də bilmirəm, amma çox əsəb. Bən niyə mən bir dənə adi bir imtihana görə bu qədər əsəb keçirtməliyəm? Yəni, mən də malam aldı, getdi, 51-dən keçdi, əy. Gecə görə niyə əsəb keçdi, nəysə, sağ olun. Yakaladım, yalan söyleme! Gece yarısı bana
uyurken, sen uyurken bana mekaz geliyor. Bir yani postu like elmiştim. Hamiye yazıram ki okumamışam ama okuyuram. Yalan. Sen de göz kaykarsın. Ne oldu? Hangi grupta göz kaykar? Ben yok valla. Allah'ım. Yalan deme. Yalan olsun. Maalesef çok pis yazmış. Ne çabal? Şansın bir ihtimalim var. Uydu. Evet. La hiç ne düşersin. Round. Ne tar yazdın? Ne tar gözdürsen? 20. 41 olasın yani. Almalı, çünkü bu kadar əzir çekmem, bura kadar gelmişim, bir fənlə görür, itirə bilmərəm. Xası. Məki. Halım yoxdur, tez də. Yaxşı yazmaq. Yaxşı? Ay, sən nətər yaxşı yazı bilərsən, axı. Gələn. Yatmışdım, bir de gördüm ki, nəzarətçi deyir ki, kızım sən yatırsan. Ne? İstəyirsən çıx, dedim ki, deyir ki, yazım qutarıb. Şimdi nə yazdın? 20 balı yazdın. Mənim dərsdə öyrədim, xal idi o. Ona görə mən çıxar edirdim. Yani işin 20 balı bu daha yaxşı, sən geçə görürsən. Bu imtihanı yaxşı hazırlamamışam və səhv eləmişəm. Çünki öbürlərdən aldıqmı düşünürəm. Hələ keyfiyyətin cavabı çıxmır. İnanmırdı siz keyfiyyətin cavabı çıxmadan görəsən. A alacaqmı düşünürəm deyə. Bundan da A almama ehtimalım çoxdur. Çünki maksimum 2 dənə səhv eləyə bilərəm və yaxşı oxumamışam. Yəni bir dəfə oxumuşam və təkrar eləməmişəm. 525 dənə sual idi, test idi. Amma test daha çətindir. Çünki yəni 3 dənə səhv eləsəm, sür. Yox, 4-4-dün səhv eləsəm, üzrəyə artıq B alıram və əlaçıqdan düşmüş olsun. Amma burada da bunu dağışmaq əvəzində təkrar eləyə bilərəm. Neyse, sağ olun. Bir də burada bir şıqqından yazmışam. Bəstim. 45 dənə düz yazdım və B aldım və bu nə deməkdir? Əlaçıq getdi. 2 dənə səhv elədim deyə. Yəni 45 yox 47 yazsaydım. Kefim pozuldu. Çünki o qədər əziyyətimə yepim gəlir ki, sırf o yazılı imkanlardan al, gəlsin testə. B. Ayda 2 dənə ilə bitirdim. 2 dənə ilə. Çünki əziyyətim boşa getdi. Zəhmət olacaqdım, sizə elə 91-lə keçərdim də. 91-lə, 81-lə, 71-lə hətta.